uşaqlar salam keçək e, öyrəntilərinizi yoxlayanda birinci, ikinci, üçüncü üç dənə məsələ var idi. Birinci asan idi. E, F2-nin F1-ə bərabərliyi, -yə. yəni qüvvənin tarazlıq şərtidir bu. Linkin tarazlıq şərti daha doğrusu. İkincidə isə e, Deməli bizə nəyi veribdi? F2-ni, L2-ni veribdi 6L1-ə. Qüvvədə qazanc su olur. Uşaqlar qüvvədə qazanc. Yadımıza saxlağıq ki, F2 bölmüş F1-dir. Deməli F2 bölmüş F1 bərabərdir L1 bölmüş L2. Bu düsturu biz əzbər bilməliyik. Bərabər L1-i dəymirik, L2-nin yerinə yazırsan 6L1. L-ləri ixtisar getdi, qaldı 6/1. Buradan da F2-ni tapmaq üçün F2 bərabərdir F2 bərabərdir F1 bölmüş 6. Bu qüvvədə demə 6 dəfə qazant verir. Bu ikinciyin həllidir, üçüncüyin həllində F1 verib, 1 N F2-ni verib, L2-ni verib, L1 soruşur. Yenidə həmişəki qaydalan. F2-nin F1-ə bərabərdir, L1-in L2-yə. Qiymətləri yerinə qoyuruq. 25000 bölünsün 1 bərabərdir L1 bölünsün 10. Oradan da L1-i tapanda L1 = tapan 250 km. Bax bu qədər həlli belə uşaqlar.